أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Doğrudan mı siz insanlar içində ancaq kişilərlə yaxınlıq edir və Rəbbinizin sizin üçün yaratdığı qadınlarınızı tərk edirsiniz? Siz həqiqətən də həddi aşan adamlarsınız. Siz qadınları qoyub şəhvətlə kişilərin yanına mı gedəcəksiniz? Yox, siz cahil bir qövmsünüz. Lutu da xatırla. Bir zaman o öz qövmünə belə demişdi. Doğrudan da siz özünüzdən əvvəlki aləmlərdə heç kəsin etmədiyi iyrənc bir iş tutursunuz. Həqiqətən, siz kişilərin yanına şəhvətlə gedir, yol kəsir və məclislərinizdə bir-birinizlə murdar işlər görürsünüz. Qövmünün cavabı isə ancaq, əgər doğru danışanlardansansa, bizə Allahın əzabını gətir demələr oldu.